2022-2026 dövlət proqramına ilkin siyahı üzrə qəbul olunan 134 nəfər gənclər arasında Vətən müharibəsinin qazisi Əliyev Cavid də yer alıb. Bununla bağlı Elm və Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr sektorunun müdiri Cəsarət Valihov paylaşım edib. O bildirib ki, Cavid Vətən müharibəsi zamanı Füzuli, Cəbrayıl və Xocavənd istiqamətlərində döyüşüb. Cavid ABŞ-ın Minnesota Universitetinin təchizat zəncirinin idarə olunması ixtisasına magistratura səviyyəsinə qəbul olunub. O həm də 2007-2015-ci illər dövlət proqramı çərçivəsində Koreyanın Kaist Universitetinin elektrik mühəndisliyi və texnologiya menecmenti ixtisasları üzrə 2 magistratura bitirib deyə Elm və Təhsil Nazirliyi rəsmisi qeyd edib.